Fövqəladə Hallar Nazirliyi əhaliyə müraciət edib. Nazirliyin mətbuat xidmətindən Riala daxil olan müraciətdə bildirilir ki, hazırda bütün dünyada davam edən pandemiya fonunda ölkəmizdə də COVID-19 virusunun yayılması, insanların həyat və sağlamlığı naminə Novruz bayramının bu il ənənəvi şəkildə qeyd olunmasını arzu olunmaz edir. Bununla əlaqədar olaraq, əhalini COVID-19 virusunun yayılmasının qarşısının alınması üçün ölkəmizdə tətbiq olunan xüsusi karantin rejiminin tələblərinə əməl etməyə, qarşıdan gələn qeyri-iş günlərini yalnız ailə üzvləri ilə keçirməyə, kütləvi məclislərdən və bir yerdə toplanmaqdan çəkinməyə, şəxsi gigiyena qaydalarına riayət etməyə çağırırıq. Həmçinin mümkün arzu olunmaz hadisələrin qarşısını almaq üçün yanğın təhlükəsizliyi qaydalarına ciddi şəkildə əməl olunmalıdır. Hər hansı təhlükə ilə üz-üzə qaldığınız zaman Fövqəladə Hallar Nazirliyinin 112 qaynar telefon xəttinə zəng vurun. Qeyd edək ki, son sutka ərzində Azərbaycanda koronavirus infeksiyasına 980 yeni yoluxma faktı qeydə alınıb, 309 nəfər müalicə olunaraq sağalıb. COVID-19 üçün götürülən analiz nümunələri müsbət çıxmış 12 nəfər vəfat edib.